kötü, çok bitkin bir çıkışıydı. Yani hem mezmun vardı o çıkışta, hem güzellik vardı, hem sinkronluk vardı. Müzik ile hemahenglik, bütün komponentler birbirini tamamlayırdı. Bütövlükte bir kompleks yarattı kızlar. Bu ise yine de tekrar edelim ki bədii gimnastikada Azerbaycan idmançılarının nailiyyətlərinin bugünle bitmeyeceğini, yani onun devamlı karakter almasını söylemeye bize esas verir ve biz bunun şahidi olacağız inşallah. 2012 London Olimpiyadasına büyük planlar var ve o planlarımız da inşallah gerçekleşecek. İndi ise Balqaristan komandası çıxış edir. İsrail komandasının çıxışı 23.500 ve komanda 4. sıraya yüksəlir. Ve sonuncu təsnifat yarışlarında iştirakçı komanda Bulgaristan. Mükafatçılar sırasına düşməkdə, yani bu ikinci, üçüncü yer uğrunda mübarizədə əsas rəqiblərimizdən biri. Texnikaları çok yüksek idi. Dikkat etdirirsiniz, lentle necə cəld işləyirlər. Bir saniye belə lent yerə dəymir. Çok gözəldir, bəli. Çok maraqlı element. Fasilə deyilən şey yoxdur. Yani bu çok önemlidir. Hem gimnastlar hem de aletler daim hərəkətdədir. Hatta elementleri belə mürəkkəbdir. Sinxronluq yüksək səviyyədədir, qeyd eləyək. Bəli. Bu fırlanma hərəkətinə fikir verirsiniz. Adam gözüylə 5 gimnastın 5-ini də nəzarətdə saxlamaq istəyir və görürsən ki, hamısı eyni vaxtda eyni hərəkəti icra eləyir. Diqqət yetirin, necə maraqlı element idi? Çox maraqlı element, sonluqda istifadə olundu. Bu məşqinin, bu təşkil, kompozisiyanı təşkil edən insanın, yəni ki, öz yaradıcılığıdır. Və gimnastlar da həmin o yaradıcı plan ki müəyyənləşdirib bu kompozisiya üçün gimnastlar onu